Əvvəlki videoda olduğu kimi, bu videoda da iki nümunə ilə başlayacağıq. Çalışmaları həll etdikcə bunların əvvəlki nümunədəki tənliklərə aid olduğunu görəcəksiniz. Bu misalları da həll etmək üçün eyni üsuldan istifadə edəcəyik. 3 vur x çıx 1 bərabərdir 2 vur x üstəgəl 3. Bu misalı həll etməyə çalışaq. Belə tənlikləri həll etməyin bir neçə üsulu var. Burada paylama qanunundan istifadə edəcəyik. 3 və 2-ni paylayaq. 3 vur x çıx 1 bərabərdir 3x çıx 3. Burada 3-ü payladıq. İndi isə 2-ni paylayaq. 2 vur x üstəgəl 2. Vur 3, yəni 6. İndi isə sabit hədləri tənliyin bir tərəfinə, dəyişənləri isə tənliyin digər tərəfinə yazmağa çalışaq. Sağ tərəfdəki bu 2x-dən azad olmağa çalışaq. Buradan 2x çıxaq. Bunu bir qədər fərqli formada yazmağa çalışacağım. Bu misalı əyanə təsvir etmək həlli asanlaşdıra bilər. İstənilən üsuldan istifadə edə bilərik. Tənliyin bu tərəfindən 2x çıxaq. Tənliyin bu tərəfindən 2x çıxırıqsa, bu tərəfdən də 2x çıxmalıyıq. Tənliyin hər iki tərəfindən 2x çıxsaq nə alınar? Burada 3x çıx 2x alınar. Bu x-ə bərabərdir. X çıx 3. 2x çıx 2x bərabərdir 0. Burada sadəcə 6 qalır. X çıx 3 bərabərdir 6. Tənliyin hər iki tərəfindən 2x çıxdıqda bu tənlik alınır. Sol tərəfdə mənfi 3 var. Ondan azad olmağa çalışaq. Burada sadəcə x-i saxlayaq. Bunun üçün tənliyin hər iki tərəfinə 3 əlavə edə bilərik. Tənliyin hər iki tərəfinə 3 əlavə etdikdə 3 bərabərdir 3 alınacaq. 3, 3-ə bərabərdir. Mənfi 2x, mənfi 2x-ə bərabərdir. Hər iki üsuldan istifadə edə bilərik. Tənliyin hər iki tərəfinə 3x əlavə etdikdə, sol tərəfdə sadəcə x qalır. Bu ikisi islah edilir. X bərabərdir 6 üstəgəl 3, yəni 9 alınır. Bu qədər. Cavabı yoxlaya bilərik. 3 vur, 9 çıx 1 nəyə bərabərdir? 3 vur 8, 24-ə bərabərdir. Tənliyin sol tərəfini yazdıq. Tənliyin sağ tərəf nəyə bərabərdir? 2 vur 9 üstəgəl 3. 2 vur 12 bərabərdir 24. X 9-a bərabərdir. Növbəti misal. Z böl 16 bərabərdir. 2 vur 3Z üstəgəl 1 böl 9. Bu bir qədər qarışıqdır. Tənliyin hər iki tərəfini 9-a vuraq. Tənliyin hər iki tərəfini 9-a vursaq cavabda nə alınar? 9 böl 16 Z bərabərdir. 9-lar ixtisar edilir. 2 vur, 3 z üstəgəl 1, 2-ni paylayaq. 9 böl 16 z bərabərdir, 2 vur 3 z, yəni 6 z üstəgəl 2. Bütün z-ləri tənliyin bir tərəfində yazmağa çalışaq. Tənliyin hər iki tərəfindən 6 z çıxaq. Buradan 6 z çıxırıqsa, buradan da 6 z çıxmalıyıq. Cavabda nə alınacaq? Sol tərəfdə 16-da 9 çıx 6 alınır. 6-nın məxrəci 16 olan kəsr kimi necə ifadə edə bilərik? Hansı ədədi 16-ya böldükdə 6 alınır? Bu haqda bir qədər düşünək. 60 üstəgəl 36. Bu, 16-da 96-ya bərabərdir. 16-da 9 çıx 16-da 96 vur z. Bu sadəcə 6-dır. Mənfi 6-nı yenidən yazdıq. Bunlar islah edilir. Bu səbəbdən hər tərəfdən 6 z çıxmışdıq. Bu 2-yə bərabərdir. Bu nəyə bərabərdir? Bunu narıncı rənglə yazaq. 9 çıx 96. Hesablayaq. 9 və 96-nın fərqi 87-yə bərabərdir. Burada kiçik ədəddən böyük ədəd çıxırıq. Ona görə də cavab mənfi alınır. Mənfi 16-da 87 z bərabərdir 2. Cavab demək olar ki, hazırdır. Tənliyin hər iki tərəfini bu əmsalın tərsinə vurmalıyıq. Tənliyin hər iki tərəfini mənfi 87-də 16-ya vuraq. Bunlar ixtisar edilir. 87, 87, 16 və 16. Mənfi müsbətə çevrilir. Z bərabərdir 2 vur bu alınır. 2 vur mənfi 16, yəni mənfi 32 böl 87. Bu qədər. Bunu sadələşdirmək olmur. Cavab hazırdır. Bunu bir neçə üsulla həll edə bilərik. Tənliyin hər iki tərəfini əvvəlcə 16-ya vura bilərik. Yaxud ilk olaraq burada paylama qanununu tətbiq edə bilərik. Cavabı yoxlaya bilərsiniz. Buna aid bir məsələ həll edək. Başlayaq. Mahir və Tural ədədlərlə bağlı oyun oynayırlar. Tural Arifə fikrində bir ədəd tutmağını söyləyir. Arifin düşündüyü ədədi x adlandıraq. İstənilən bir ədəd düşün. Onu 5-ə vur. Bu Tural'ın dedikləridir. Tural Arifə bir ədəd düşünməyini və onu 5-ə vurmağını söyləyir. Gəlin bunu tətbiq edək. Ədədi 5-ə vur və nəticədən 3 çıx. Bunu fərqli rənglə yazaq. Mavi rəngdən istifadə edək. Nəticədən 3 çıxırıq.
Nəticədən 3 çıxılır. İndi isə Mahirin dediklərinə bax. Mahirin dediklərinə nəzər salırıq. Mahir də həmçinin Arifdən bir ədəd düşünməyini istəyir. İstənilən bir ədəd düşünürük. Bunu x adlandıra bilərik. Onların hər ikisi Arifin bir ədəd düşünməyini istəyir. 5 əlavə edirik. Onlar ədədə 5 əlavə edilməsini istəyir. Ədədə 5 əlavə edirik. Daha sonra alınan cavabı 3-ə vururuq. Nəticə 3-ə vurulur. Arif hər iki halda da eyni cavabı aldığını deyir. Arifin düşündüyü ədəd hansıdır? Ədədə 5-ə vurub, daha sonra alınan cavabdan 3 çıxdıqda və ədədə 5 əlavə edilib, alınan cavabı 3-ə vurduqda eyni nəticə alınır. Bu ikisi bir-birinə bərabər olmalıdır. Sonda eyni cavab alınır. Bu ikisi bir-birinə bərabərdir. Tənliyi həll edək. 5x çıx 3 bərabərdir 3 vur x üstə gəl 5. Burada 3-ü paylamaqla başlaya bilərik. 3x üstə gəl 15 alınır. Mötərizə daxilindəki bütün ədədləri 3-ə vururuq. Burada 15 alınır. 5x çıx 3 buna bərabərdir. Bunu necə həll etməli olduğumuzu bilirik. Dəyişənlərin hər birini tənliyin bir tərəfində yazmağa çalışaq. Onların hər birini sol tərəfdə yazaq. Sağ tərəfdə bunlardan azad olmağa çalışaq. Hər iki tərəfdən 3x çıxaq. 5x çıx 3x bərabərdir 2x. Burada mənfi 3 var. Bunlar islah edilir. Bu 15-ə bərabərdir. Bunu sarı rənglə yazaq. Sol tərəfdəki mənfi 3-dən azad olmağa çalışaq. Bunun üçün tənliyin hər iki tərəfinə 3 əlavə edə bilərik. Tənliyin hər iki tərəfinə 3 əlavə etsək cavabda nə alınar? 2x. Bunlar islah edilir. Bərabərdir 18. Hər iki tərəfi 2-yə bölək. X bərabərdir 18 bölü 2, yəni 9 alınır. Hər iki halda Arifin düşündüyü ədəd 9-dur. Həm Turalın, həm də Mahirin misallarını yoxlayaq. 5 vur 9. Alınan ədədi yerinə yazaq. 5 vur 9 bərabərdir 45. Çıx 3. Bu 42-yə bərabərdir. Bu Turalın misalında alınan cavabdır. İndi Mahirin misalını yoxlayaq. 9 üstə gəl 5 bərabərdir 14. Burada 14 alınır. 14 vur 3. 3 vur 14 bərabərdir 30 üstə gəl 12. Yəni 42. Arif haqlıdır. O təsadüfən seçdiyi 9 ədədini hər iki misalda həll etdikdə cavabda 42 alınır.